Xətai rayonunda yerləşən Heydər Əliyev parkında Laçın şəhəri, eləcə də Zabux və Sus yaşayış məntəqələrinin Azərbaycan ordusunun bölmələri tərəfindən tam nəzarətə götürməsilə bağlı konsert proqramı təşkil edilib. Tanınmış incəsənət nümayəndələrinin iştirak etdiyi proqram maraqla qarşılanıb. Böyüdən kiçiyə hər kəsin üzündə təbəssüm yaşanır, hər kəs qələbəni bayram edir. Bu görüntülər Xətai rayonunda təşkil olunan bayram konsertindəndir. Laçının Azərbaycan ordusunun nəzarətinə keçməsiylə bağlı təşkil olunan konsertdə şəhid ailələri, qazilər və rayon sakinləri iştirak edirdi. Laçının Azərbaycan ordusunun tam nəzarətinə keçməsi vətən uğrunda canlarını fəda edən şəhid ailələrinin üzvləri üçün başqa bir sevinci idi. Bu gün də gözəl bayramı biridir. Mən bu bayram münasibəti ilə Azərbaycan xalqını təbrik edirəm. Qəhrəmanlar can verər yurdu yaşatmaq üçün. Yurdu yaşadan qəhrəmanlarımıza eşq olsun. Laçın torpağı azad olundu. Laçından ermənilər çıxdı. Çox fəxr elədim, çox qürur duydum ki, mənim balamın qanı yerdə qalmadı. Bugünkü gün yanımda şəhid anası oturubdu. Bu şəhidin adı qoyulub, Rövşən, əmsinin adı qoyulub bu körpüyə. Biz bunlara nəfəs alırıq. Konsert proqramında tanınmış incəsənət ustalarının ifası ilə yanaşı, bir-birindən maraqlı rəqs nümunələri də təqdim olundu. Bayram konserti sonda atəş və şanlıqla başa çatdı. Əhməd Məmmədov, Seymur Səmədov, ATV Xəbər.